Şəhidim, heç bilmirəm ki, məktubuma necə başlayım. Cümlələri bir-birinin ardınca necə qurum. Çətindir, çox çətindir. Sən əskərlikdə olanda yazardıq bir-birimizə. Elə sevinclə, həsrət və intizarla gözləyirdik ki, mesajlarını. Amma indi nə yazmaq, nə danışmaq istəyirəm. İndi sadəcə susmaq, ağlamaq və cansız rəsimlərinlə ovutmaq istəyirəm bu sınmış, qırılmış yaralı ürəyimi. Cümlələrimə, sən bu ışıqlı dünyaya göz açdığın gündən başlamaq istəyirəm. Sən dünyaya gələndə hər birimiz o qədər sevinmişdik ki, sevincimizin həddi-hüdudu yox idi. Çünki Tanrı səni bizə atanın doğum günündə hədiyyə eləmişdi. Eminim, sənin dünyaya gəlişin, illərdə həsrətində olduğumuz körpənin dünyaya gəlişi sevincini yaşatmışdı ailəmizə. İllər ötdü, zaman keçdi. Nəhayət ki, sən böyüdün, məktəbə getdin. İllər ötdükcə, qəlbində yaşatdığın vətən sevgisi də sənlə birlikdə böyüməyə başladı. Sənin idmana da sevgin böyüyüdü. Yenə də vətən. İdmanda birincilik qazanmaq və Azərbaycanın adını, üç rəngli bayrağını zirvələrə qaldırmaq, dünyaya tanıtmaq idi sənin məqsədin. Emin, yadındamı, əskərliyə yola düşməyinə çox az vaxt qalmışdı. Sən günləri, ayları sayırdın. Biz isə üzülürdük, kədərlənirdik. Sən həmişə deyirdin ki, mən şəhid olacam. Azərbaycan xalqı mənlə fəxr eləyəcək. Anan isə ağlayırdı. Emin, qurbanın olum, mənə bala dağı çəkdirmə. Nəhayət, o gün gəlib çatdı və sən əskərliyə yollandın. Tez-tez mənə mesaj yazırdın. Canım bibim, sənə şəkillərimi yolluyuram. Çıxardıb yadigər saxlayarsan. Can bibim, 9 nəfərin tək bibisi olmaq zarafat deyil. Bibican, qız tapın, gəlib evlənəcəm. Bu mesajları oxuduqca ürəyim parçalanır. Təzəcə köz bağlamış yaraların yenidən qanıyır. Şəhidim, keçmək bilməyən zaman yavaş-yavaş 1 il 6 ayı başa vurdu. Az qalmışdı deyək ki, həsrətimiz bitir, eminimiz evinə, yuvasına dönür. Amma zənnimiz də yalan çıxdı, sevincimiz də. Aprelin ikisi son eşitdiyimiz zəng, sonsuza qədər eşitmək istəmədiyimiz zəng oldu. Necə ki deyərlər, sən saydığını say, gör fələk nə sayır. Sən vətən qarşısında, millət qarşısında öz müqəddəs borcunu yerinə yetirdin. Aprel ayının 1-də hərbi xidmətinin vaxtı başa çatmasına baxmayaraq, vəziyyətin gərgin olduğunu görüb, könüllü olaraq vətənə xidmət eləmək üçün döyüşlərdə iştirak eləmək istədiyini bildirdim. Və Lələtəpə uğrunda gedən döyüşlərdə şəhidlik şərbəti içərək qəhrəmanlıqla həlak oldum. Eminim, sənin yoxluğunla indi də barışa bilmirik. Nə vaxtsa qapı açılar, emin gələr deyə xəyallar qururuq. Bilirsənmə, əziz balam, məni görəndə deyirlər ki, bilirsiniz, bu qadın şəhid Eminin bibisidir. Sənin kimi igid bir qəhrəmanın bibisi olmaq şərəfdir mənə, şəhidim. Sən Azərbaycanın qəhrəmanısan. Sən Allahın sorğu sualsız cənnətlə müjdələdiyi, seçilmiş, şəhadətə yetmiş, müşk ətirli şəhidisən. Ruhun qarşısında baş əyirəm, əziz balam. Sənin və sənlə bərabər olmuş heç bir şəhidimizin qəhrəmanlığı əsla unudulmayacaq. Çünki sən elə bir tarix yazdın ki, elə bir ad ucaltdın ki, dünya durduqca o ad qəlblərdə yaşayacaq. Sən Azərbaycanın fəxrisən.